Azad bütün aksiyaları təşkil edirdi. Burada Almaniyada gedib aksiyalarda iştirak edirdi. Azərbaycandakı siyasi məhbusları, yəni dərhal azad olunmasını tələb edirdi. Yox, qəti qayıdacam demədi, bileti də bir tərəfli aldı, bilirdi ki, həbs olunca. Bir-iki dəfə yəni, məktəbin yanında, yanından uşağı məktəbi qoyanda azərbaycanlı keçib, tanışıb, yəni, biraz belə qorxuzmaq məqsədi ilə, nə qorxuzmaqda, itirəsi olsa heç nəyimiz yoxdur. Yəni, bir oğlum da var 6 yaşında, mən tələbəyəm. Təbii ki, yəni, çətinliyimiz oldu, amma dostlarının sayəsində o çətinliyi atlatdıq. Amma yenə də, bilirsiniz, azadın kampaniyası ilə bağlı, nə bilim, uşağa vaxt ayırmaq, dərslərimi, yəni, istəyirəm dərslərimi davam edeyim, yəni. Ona görə dərslə məşğul olmaq, ev işi, özümə iş axtarım, hamısı bir az yüklənib. Üzəlidən çox siyasi məhbus var, azad da onların biridir. Yəni, məhkəmənin də qərarı məhkəmə vermir ki, prezident aparatı verir. Ona görə də heç bir ədalətli qərar gözləmirəm, olmayacaq.